İşğaldan azad olunmuş kentler arasında ilk olarak Zəngilanın 3-cü Ağalı kendi bərpa olunacaq. Bunu Prezident İlham Əliyev işğaldan azad olunmuş Füzuli, Zəngilan, Laçın ve Cəbrayıl rayonlarına növbəti səfəri zamanı deyib. O, burada həm də 1-ci Ağıllı kent layihəsinin icra ediləcəyini bildirib. Artıq ilkin araşdırmalar aparılıb və layihəyə start verilib. Kənddə layihənin icrası əsasən 5 komponent üzrə aparılacaq. Onlar yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı, alternativ enerji sahələridir. Qeyd edək ki, Prezident İlham Əliyev çıxışlarında azad olunmuş ərazilərin yaşıl enerji zonasına çevriləcəyini dəfələrlə bildirib. Erməni işğalından azad olunmuş ərazilərin dövlət başçısının birbaşa təşəbbüsü və tapşırıqları ilə nəinki bərpa edilməsi və yenidən qurulması planlaşdırılır. Hətta orada ağıllı şəhər və ağıllı kənd konsepsiyası reallaşdırılması da nəzərdə tutulur. İnşa ediləcək 200 evdən ibarət kəndin enerjiyə olan tələbatı yalnız alternativ enerji mənbələrindən əldə olunacaq. Zəngilan rayonunun inzibati ərazi dairəsində yerləşən 3-cü Ağalı kəndi Həkəri çayının sahilində dağ ətəyi düzənlikdə yerləşir. Keçmiş adı Ali Rızah olmuş kənd yerli əhali arasında kiçik Ağalı, yuxarı Ağalı kimi də tanınır. 1993-cü ildə erməni silahlı qüvvələri tərəfindən işğal edilmiş 3-cü Ağalı kəndi 28 oktyabr 2020-ci ildə Azərbaycan silahlı qüvvələri tərəfindən işğaldan azad edilib.